Orxan Lökbatanlı və Pərviz Bülbülə burun-buruna gəldi. Meyxanaçıların arasını kim vurdu? Orxan vaxtı bura keçib çoxdan getməli idi. Pərvizdən tikanlı sözlər. Yola salacaq onu yavaş-yavaş. O, həmkarlarının müdafiəsinə qalxdı. Ümumiyyətlə, pis meyxana deyən yoxdur, bunu bir dəfəli bilin. Dəndirabazı bir şey deyil ki, musiqini yığışdırırsa meyxananın hansısa bir bəhrizi, hansısa bir vəzindir. Yəni, videoya keçməzdən əvvəl bu cür videoların davamının gəlməyini istəyirsinizsə, videonu bəyənməyi və bildiriş butonunu açmağı unutmayın. Orxan Lökbatanlı və Pərviz Bülbülə burun-buruna gəldi. Meyxanaçıların arasını kim vurdu? Orxan vaxtı bura keçib çoxdan getməli idi. Həyatdan demirəm, həyatdan dostumuzu, qardaşımızı. Həyatda da ehtiyac var, çünki yaxşı meyxana deyənlər çox az qalıb, barmağına sarılır. Tək ey Allah, hamısının canını sağ eləsin. Fərqi yox, yaxşı meyxana, pis meyxana deyə, əsas... Oy, necə deyim sizə, müəyyən bir səviyyət mi deyim, nə deyim, müəyyən bir ədəb mi deyim, əxlaq mı deyim. Onu qoruyub saxlasaq, hər şey qəşəng olacaq, hər şey gözəl olacaq. Meyxana ustadı sənətdən getmək istəyən həmkarlarına səsləndi. Bu bizim meydan elə meydandır ki, burada cavanı qocası olmur. Bu söz meydanıdır, yəni bu idmanda ördüyüm taqətdən düşüb. Əslində insan yaşlaşdıqca, daha da kamiləşdikcə, daha da sözü kəsərli, qüvvətli olur. Onun musiqili meyxana ilə gündəmə gəldiyini deyənlərin cavabını verdi. Mən musiqili meyxana ilə biraz daha da çox tanınmışam. Şərt məsələ meyxana deməyən özü, yəni mən mahnı da oxusam, şeir desəm, bunların hamısı gəlir meyxanada birləşir. İlk növbədə mən meyxana ilə, necə deyərlər, o addımları meyxana ilə atmışam. Sonra musiqili meyxana deyəndə, musiqili meyxana başqa bir əndirabazı bir şey deyil ki, musiqini yığışdırırsa meyxananın hansısa bir bəhridir, hansısa bir vəzindir də, indi bilmirəm o. Sadəcə musiqili. Ədəbiyyat dilində danışa bilmirəm mən. Sadəcə musiqili. İstəyə eləmədi ki. Həmkarlarının müdafiəsinə qalxan Pərviz sirlərini açdı. Mən adətən musiqili meyxanalarda bəyənilmiş musiqilərin üstündə söz qoşurdum. Çox vaxt özümdən musiqi qondarmırdım, yəni uydurmurdum. Amma indi ola bilər ki, özündən tutulmam musiqilərdir. Mən çünki seçilmiş musiqiləri seçirdim, tapırdım. Sözü də ona vəhdət eləyəndə qəşəng alınırdı. Ola bilsin o yüzdən. Demirəm, yox, kimsə nəsə pis deyir. Ümumiyyətlə, pis meyxana deyən yoxdur, bunu bir dəfəli bilin. Pis meyxana deyən yoxdur. Allah hamısını canı sarsın, hamı gözəl meyxana deyir. Sadəcə təbdən asılan bir şey.